Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 13 dekabr saat 10:30 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif cənub-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.